Bismillah, elhamdülillah, ve salatu ve selamu ala Resulillah, amma ba'd. Esselamu aleykum, aziz həmvətənləri, mühtərəm müsəlmanlar. Allahın elçisi Muhammed sallallahu aleyhi ve sellem həqiqətən də insanların hidayətinə olduqca həris idi. O, insanların Allahın yoluna, sonuncu din olan İslam dininə gəlməsinə çox həris idi. Və ən çətin məqamlarda belə görür ki, Muhammed Peyğəmbər sallallahu aleyhi ve sellem insanları gözəl şəkildə Allahın yoluna dəvət edirdi. İstər Taif səfərində olsun, istər onu öldürmək üçün gələn bir şəxsin hərəkətindən sonra ondan qisas almaması olsun, istər döyüşlər başlayanda sahabələrinə gedin onları la ilahe illallah'a dəvət edin deyə əmr verməsi olsun, istər Məkkənin fəthi olsun, orada da intiqam almaması və s. bir çox Peyğəmbərin həyatındakı məqamlara baxırıq, şərəfli məqamlarda onun mübarək əməllərini görürük və bu qənaətə gəlirik ki, həqiqətən də Peyğəmbərimiz rəhmət Peyğəmbəridir. Necə uca Allah o haqda buyurur? وَمَا أَرْسَلْنَاكَ إِلَّا رَحْمَةً لِلْعَالَمِينَ Həqiqətən də biz səni aləmlərə rəhmət olaraq göndərdik. Bu rəhmət Peyğəmbəri intiqam almağa imkanı olduğu halda insanlardan intiqam almazdı. Bu rəhmət Peyğəmbəri insanların hidayətinə həris idi. Bu rəhmət Peyğəmbəri Taif şəhərinə gəldiyi zaman insanları Allaha dəvət etdiyi, Allahın vəhdaniyyətinə, təkliyinə dəvət etdiyi zaman həmin qövmün Taif qəbiləsinin axsaqqalları, böyükləri əmr edir ki, uşaqlara onu daşlasınlar. Və Peyğəmbəri o qədər daşlayırlar ki, onun başından açılan qan onun topuğuna tökülür. O, bu məqamda olduğu halda intiqam ala bilərdi. Cəbrail mələyi gəldiyi zaman, əleyhissalam gəldiyi zaman ki, Allaha əmr etsən, bu dağı onların başına yəni indirsin, onların yəni cəzası olaraq. Həmin rəhmət Peyğəmbəri nə deyir? Deyir ki, xeyr, ola bilsin ki, onların soyundan gələnlər müsəlman olsunlar. Bəli, intiqam almağa gücü çatdığı halda intiqam almayan bir Peyğəmbər idi. Və yaxud da onu öldürmək üçün gələn bir insan, yəni onun səfərlərindən birində Peyğəmbər yatdığı vəziyyətdə bir nəfər gəlir əlində qılınc, qılıncı götürür, deyir ki, səni öldürəcəm, məndən kim qoruyacaq səni? Səni məndən kim qoruyacaq? Peyğəmbər sallallahu aleyhi ve sellem deyir, Allah. Və həmin vaxt qılınc o adamın əlindən düşür və qılıncı əlinə alır və deyir ki, indi səni məndən kim qoruyacaq? Və lakin Allah elçisi intiqam almır, o insanı öldürmür. Və bu da Peyğəmbər sallallahu aleyhi ve sellemin insanların hidayətinə həris olmasının dəlillərindən biridir. Və yaxud da Peyğəmbər sallallahu aleyhi ve sellem bir neçə döyüşlərdə görürük, həyatını oxuyuruq, görürük ki, döyüş başlayır, artıq meydan qızışacaq. Demir ki, onlara gedin, onları öldürün. Deyir ki, gedin, onları lə ilə illə Allaha dəvət edin. Bütün bunlarda da ibrət və hikmət odur ki, deməli, Peyğəmbərimiz sallallahu aleyhi ve sellemin bu döyüşlərindəki məqsəd Allaha dəvət idi. O, insanların hidayətinə həris idi. Onların Allah yoluna gəlmələrini çox arzulayırdı. Lakin həmsinin fayda da odur ki, İslam fətihlərində, İslamın yayılması üçün olan döyüşlərdə məqsəd heç də insanları öldürmək deyil, insanları Allaha dəvət olmuşdur. Və Peyğəmbərin həyatını oxuyan hər kimsə bunun şahidi ola bilər. Və yaxud da dördüncü misal, Məkkənin fəthi zamanı. Peyğəmbərimiz Məkkəni fəth eləyir, döyüşsüz, falansız Məkkə şəhəri fəth olunur və Peyğəmbər vaxtı ilə ona əziyyət verən nə qədər insanları bağışlayır, onlara rəhm eləyir və onlardan intiqam almır. Baxmayaraq ki, ona həddən artıq zülm eləyən insanlar var idi, Məkkənin fəthi zamanı Məkkə müşrikləri arasındaydılar. Lakin bu rəhmət Peyğəmbəri nəfsi üçün intiqam almır. Onların hər birini bağışlayır, onlara rəhm eləyir və onlar da onun həqiqətən də Allahın Peyğəmbəri olduğunun şahidi olurlar, onun doğruluğu, dürüstlüyü, sadiqliyinin bir daha şahidi olurlar və onun Allahın həqiqi və son Peyğəmbəri olduğunun şahidi olurlar. Əziz həmvətənlərim, möhtərəm müsəlmanlar, Peyğəmbərimizin həyatından bu cür misalların sayını çoxaltmaq olar, lakin ümid edirəm ki, bu dörd misal da kifayət edir. Allahdan istəyirəm ki, bizi eşidib faydalanlardan etsin və sözlərin haqq olanına tabi olanlardan etsin. Və sallallahu aleyhi ve sellem Muhammed və alə alihi və sahbihi əcməin.